因为。 Bayramınız mübarək. Novruz üzünüzə gəlsin. Novruzda bahtınız açılsın. Novruz köməyiniz olsun. Axır çarşənbə muradınızı versin. Azərbaycanınız bəhərə bu köhnə ildə qalsın. Bayramınız mübarək. Ha, çox sağ olun. O demək. Əziz qonaqlar, bir daha bayramımızı təbrik edirik. Bağaq dediyim kimi sizə Novruz ovqatlı günlər arzulayırıq. Həmişə arzulayırıq ki, elimiz, obamız belə xoş günlərdə, bayram günlərində olsun. Çox sağ olun. Bayramımız mübarək. İndi Tarix Muzeyinin divçələrində şəhərin dünənini və bu gününü əks etdirən 14 min eksponat saxlanılır. Arxeoloji qazıntılar zamanı əldə edilən bizim eradan əvvəl 2-1 əsrlərə aid olan maddi mədəniyyət nümunələri tarixə keçmişimizin milli mənəvi dəyərlərimizin qədimliyinə və zənginliyinə xəbər verməklə yanaşı, yeni nəslin formalaşmasında, milli ruhda böyüməsində mühüm rol oynayır. Muzeydə həmçinin müasir dövrdə min keçirdə aparılan abadlıq və quruculuq işlərindən bəhs edən gücə də yer alıb. Arxeoloqların şəkidə apardığı qazıntılar şəkidə fəaliyyət göstərən muzeylər şəhərin tarixinin öyrənilməsinə və yaşadılmasında böyük rol oynayır. 1978-ci ildən Azərbaycanda 18 may tarixi Beynəlxalq Muzeylər Günü kimi qeyd edilir. Beynəlxalq aləmdə olduğu kimi Azərbaycanda da muzey, onların inkişafı Müzeylərə olan maraq həmişə hiss olunur. Həm Azərbaycanlıların, həm də əcnəbi qonaqların Azərbaycan tarixinin, adət-ənənələrinin, milli mənəvi dəyərlərinin öyrənilməsində müzeylər xüsusi rol oynayır. Ölkə prezidenti İlham Əliyev müzey və muzey işinin yaxşılaşdırılması və fəaliyyətin genişləndirilməsi ilə əlaqədar imzaladığı müvafiq sərəncamı Azərbaycanda müzeyllərə olan diqqət və qayğının önə çəkib. Qədim tarixə malik olan miniyyətiv torpağında da bir neçə muzey fəaliyyət göstərir. Onların ən qədimisə 1968-ci ildən fəaliyyətə başlayan Milli Tarix Muzeyidir. Milli Tarixin öyrənilməsində əsas mənbə olan Milli Tarix Muzeyi şəhərin ta qədimindən müasir dövrünə də yolan tarixi mərhələlərinin 14 min eksponatın özündə cəmləşdirib. Muzeyə gəliş artır. Hətta şəhərin əhalisindən başqa xarici ölkələrdən, respublikanın paytaxtından və digər şəhərlərdən şəhərimizə gələn bütün qonaqlar muzeyimizə gəlir, tarix muzeyinə, muzeyin eksponatları ilə tanış olur. Fransa Respublikasının Muzeylər gecəsi aksiyası var. Həmin aksiyada Və həmçinin axı qoşulan bizim Mədəniyyət Nazirliyi qoşulub, Mədəniyyət və Turizm Nazirliyi və nazirimiz Əli Şad Qarayev cənabları da bizə qərar verib, fərman verib ki, ona, o qərarla deməli biz də qoşulmalıyıq. Mingəçevdə fəaliyyət göstərən muzeylər arasında Şəhidlərin Xatirə Muzeyi torpaqlarımızın azadlığı uğrunda canlarını fəda edən yiğit oğlanların xatirəsini əbədləşdirmək üçün yaradılıb. 322 şəhidimiz var. Bunlardan 169 nəfərimizin eksponatı O özlərinə aid olan əşyalarımız yerləşdirilibdi. İçəridə cəmi e, 1726 eksponat əşya var toplanmışdır. Qəhrəmanlarımızın güssü qoyulmuşdur. Azərbaycan bayrağı ordenlə təltif olunan yağlı boya ilə partitdər çəkilmişdi. 3 e, igidliyə görə medal alanlarımızın yağlı boya ilə partitləri yerləşdirilmişdi. Get-gedə muzeyə gələnlərimizin sayı gündən-günü azalır. Amma mən istərdim ki Bu, belə olmasın. E, Məktəbdə müəllimlər uşaqlara e, vətənpərvərlik ruhunda uşaqları bu muzeyə cəlb eləsin. Burada əsasən məktəblərdə müəllimlərin rolunu daha çox üstünlük verirəm. Bu 20 -si yanvarda Xocalı günündə, 31-i soyqırımında yox, başqa günlərdə də bura yad olunsun. E, bura ziyarət olunsun. Azərbaycan milli mədəniyyətinin öyrənilməsində, onların yaşadılmasında, gələcək nəsillərə təlqin edilməsində muzeylərin rolu əvəzsizdir. Muzeylər Azərbaycanın ən böyük mədəniyyət ocağı, qiymətli sərvətidir. Böyüyən nəsillərə muzeyləri tanıtmaq, onları sevdirmək lazımdır. Bu gün isə muzey işçilərinin peşəbəyramıdır. Bu insanları bir növ tariximizin keşikçiləri, bələdçiləri adlandırsaq yanılmırıq. Onlara bu şərəfli peşədə uğurlar arzulayırıq. İlahə Əliyasov, Ceyhun Səvzəliyev, Cavid Məmmədov, NTV